Penaltini dəqiq yerinə yetirib. Lakin fasiləyə kimi tarazlıq bərpa olunub. 42-ci dəqiqədə Patrik Osiyako fərqlənib. 1-1. 72-ci dəqiqədə meydan sahibləri ikinci dəfə penalti vurmaq hüququ qazanıblar. Bu dəfə də Əfran İsmailov hədəfdən yayınmayıb. 5 dəqiqədən sonra hesab artıb. Rauf Əliyev qapını dəqiq nişan alıb. 84-cü dəqiqədə Nicat Qurbanov hesab arasındakı fərqi minimum indirib. Lakin bu təsəllidən başqa bir şey olmayıb. Birə ilə görüş Bakının 3-2 hesablı qələbəsi ilə yekunlaşıb.